Salam, hoş gördük. Salam. Buyurun. Müstəqil jurnalist Samirə Zeynalzadə. Siz Azərbaycan vətəndaşı olan, cəmi 28 yaşı olan, öz şirkətini qurub, öz layihəsi ilə Forbes jurnalına düşən kişi tanıyırsınız? Misal üçün... Bu qədər fikirləşməyiniz belə artıq qəribədir. Bir dəqiqə. Kişi yox, amma qadın tanıyıram. Günay İmanzadə. Minlərlə gənclərin arasında seçilərək, jurnalın 30 yaşa qədər uğur qazanmış 30 nəfərinin siyasına düşüb. Öz gücünə, potensialına inanaraq, birinci Azərbaycanda, sonra xaricdə təhsil almış, orada çəkdiyi əziyyətlərə baxmayaraq təslim olmamış, yalnız irəli deyib, məqsədlərinə qismən çatmış bir Azərbaycan qadını. Bütün dünyaya öz məhsullarını satan Çin Xalq Respublikasına, Günay özünün yaratdığı Azərbaycan məhsulunu satır. Bu məhsul bütün dünya üçündür. Bu məhsul gələcəyimiz üçündür. Və fərqi yoxdur. Bu məhsulu yaradan kişidir, yoxsa qadın. O fəxirdir. O qürurdur. O persona. Hansı layihə ilə düşdünüz Forbes-a? Forbes-a sosial təsir kateqoriyası üzrə düşdüm. Necə hissdir bu? Hər dəfə mən Forbes-dan mail görəndə ağlayırdım. İnvestorlardan hər dəfə yox cavabı alanda da oturub ağlayırsınız? Ümumiyyətlə, startup dünyasında bütün proseslər bu cür baş verir. Sən 97 yox cavabı, 3 hə cavabı alırsan. Bunda məqsəd indi 2 almaqdır, yəni 2 milyon. Söhbət dollardan gedir. Söhbət dollardan gedir, bəli. Əsas startupınız hansıdır sizin üçün? Bütün enerjimizi və vaxtımızı sərf etdiyimiz startup Mətətəs startupıdır. İlk milyonu nə vaxt qazanacaqsınız? Məsələ ilk milyonu qazanmaq deyil, o milyonu qazanacaq şəxsə çevirməkdir. Bu rəqəm müqabilində investor sizdən nə əldə edir? Bu rəqəm müqabilində investor startupın 10%-nə sahib olur və startupın ümumi dəyəri 20 milyona çatır. Qadın olduğunuza görə hər hansı bir çətinliklərlə rastlaşırsınızmı? Çox tanınmış Avropada olan bir venture. O bildirdi ki, bu şirkət üçün xanım təsisçinin olması təhlükəlidir. 28 yaşında Forbes-a düşdünüz. 38 yaşda nə olacaq? 38 yaşda düşünürəm ki, Forbes-un milyarderlər siyasına öz adımı daxil edim. Günay, Türkiyənin ən tanınmış siyasətçilərindən biri Sinan Oğan. Azərbaycan xalq yazıçısı Çingiz Abdullayev. Azərbaycan xalq artisti, sahibkar Emin Ağalarov. Dünyanın nömrə 2 şahmatçısı Şəhriyar Məmmədiyarov. Azərbaycan sabiq xarici işlər naziri Elmar Məmmədiyarov bizim verilişdə qonaq olub. Və siz bugün bizim verilişimizin qonağısınız və siz bu adlarla bir siyahıdasınız. Çünki siz Forbes-a düşmüşsünüz. Bu, düşünürəm ki, hər bir irəli gedən, irəli getmək istəyən, motivasiyası olan bir insanın arzusudur ki, Forbes-a düşsün. Necə oldu düşdünüz ora? Çox sadə cavabı ola bilər, amma uğurlarımla. Uğurlarımın nəticəsi və komanda eləcə də mənim zəhmlə, əzmlə çalışmağımızın nəticəsi. Bu Forbes-un hansı siyasıdır? 30 yaş altı, 30 siyası, sosial təsir 2024-cü il Avropa kateqoriyası üzrə. Necə oldu, yəni Forbes sizi tanıdı, necə oldu ki, siz məhz o jurnalda yer aldınız? İlk öncə namizədlik verilir və daha sonra artıq bir ili çəkən bir prosesdir ki, bütün sənədlər yoxlanılır, müxtəlif məktublaşmalar edirik və daha sonra son nəticədə artıq hər kəsə, ictimaiyyətə bu siyahı açıqlananda biz də məlumat alırıq ki, o Forbes-un siyasında varıq, yoxsa yoxuq. Bu ildə məhz o Forbes-un siyasında var idim. Necə hissdir bu? Hər dəfə mən Forbes-dan mail görəndə ağlayırdım ki, yəqin ki, qəbul olunmamışam və bunu bildirmək üçün. Ümumiyyətlə, startup dünyasından gələn bir şəxs olaraq qeyd edim ki, biz 100 investorə müraciət edirik, onun 97-sindən yox, 3-ündən hər cavab ala bilərik. Ona görə də burada da biraz inanmırdım ki, Azərbaycandan olan bir startup təsisçisi olaraq ehtimalım o qədər də çox deyildi həmin siyahıya düşmək.
Amma bacardım. Həmin siyahını görəndə yenə də sevinç gözyaşlarımı saxlaya bilmədim. Çox sevincli, çox həyəcanlı bir hissidir. Deyirsiniz ki, Forbes-dan mail gələndə hər dəfə maili açmamışdan qabaq ağlayırdım. Bəs investorlardan hər dəfə yox cavabı alanda da oturub ağlayırsınız? İlk öncə çətin idi. Bəli. İnsan öz məhsuluna, öz komandasına güvənəndə kimdənsə yox cavabı almaq biraz yaxşı təsir etmir, amma daha sonra artıq bu prosesə öyrəşirsən və bu reallığı qəbul edirsən ki, hər kəs sənin məhsulunu, hər kəs sənin gördüyün işi bəyənməyə bilər və bilirsən ki, ümumiyyətlə, startup dünyasında bütün proseslər bu cür baş verir. Sən 97 yox cavabı, 3 hə cavabı alırsan, amma 3 hə cavabı bütün sən, nəinki sənin, bütün komandanın, bəlkə də bütün texnologiya dünyasını dəyişə bilən bir cavab olur. Və hal-hazırda kifayət qədər özümü rahat və özgüvənli hiss edirəm bu sahədə. Məktəbdə oxuyanda 4 alanda, 3 alanda da ağlayırdınızmı? Heç vaxt 3 almamışam. İl ərzində 1-4-üm olardı ya yox. Çox yaxşı oxumuşam. Düşünürəm ki, valideynlərimin mənim üzərimdə olan əziyyətin və mənə dəstək olmağın nəticəsi idi. Hər zaman çalışırdım ki, çox qiymətlərim yüksək olsun, çünki hədəflərim böyük idi. Bəli, 4 alanda özümü çox pis hiss edirdim, ağlayırdım və dediyim ki, bu ildə bir dəfə baş verdiyi üçün 5-lər daha çox idi, onların sevincini daha çox yaşayırdım, nəinki. Bəs bu 5-lər adiləşmirdimi sizi üçün ki, onsuz da 5 alıram da, yəni hər dəfə 5 alanda yoxsa sevinirdiniz yenə? Çəkdiyin əziyyətin bəhrəsi olanda hər dəfə insan sevinir. Bəli, mən gec saatlara qədər oturub oxuyurdum və hər gün valideynlərim məndən dərs soruşurdular. Onlar işləməyinə baxmayaraq, axşamlar evə gələndə mütləq şəkildə sabahın dərslərinə baxırdılar və məndən soruşurdular ki, bu dərsin necə həll etmişsən, hazırsanmı? Və bu əziyyətin nəticəsində hər dəfə 5 almaq təbii ki, mənim üçün sevincidir. O vaxtlar sevincim 5 almaqla idi. Artıq şirkət rəhbəri olaraq investorlarla danışıb hər cavabı almaq, böyük işlərə imza atmaqdır. Amma indi daha çox, belə deyək də, investorlardan yox alanda müqayisə etsə, indi daha çox 2 alırsınız, 3 alırsınız və 3% böyük ehtimal ki, 5 alırsınız da. Əslində, bunu deməzdim ki, 2-3 alırıq, çünki hər dəfə investorla görüş yeni bir təcrübədir. Digər öncəki investorun vermədiyi sualları sənə ünvanlayırlar. Bunu mən daha çox ev tapşırığı kimi görürəm ki, hədəfə çatana qədər etməli olduğum müəyyən ev tapşırıqları var. O ev tapşırıqlarını düzgün şəkildə yerinə yetirdikdən sonra artıq hədəfimiz olan 2 milyonluq investisiyanı düşünürəm ki, cəlb edə biləcəyik. Bunda məqsəd indi 2 almaqdır, yəni 2 milyon. Söhbət dollardan gedir. Söhbət dollardan gedir, bəli. Nə layihədir? Bu hansı layihə ilə düşdünüz Forbes-a? Əslində, Forbes-a düşmək uğurların nəticəsidir. Yəni, bu bir layihə deyil, bir neçə layihənin təsisçisiyəm. Söhbət startaplardan gəlir. Bəli, bəli. Technofest-də, misal üçün, qalib olduğumuz layihə tamamilə fərqli layihədir. Google for Startups-dan məzun olduğumuz layihə tamamilə fərqli layihədir. Forbes-a sosial təsir kateqoriyası üzrə düşdüm. Bu da gənclərin media və texnologiyanın köməyini istifadə edərək qeyri-bərabərlik və iqlim dəyişikliyinə qarşı mübarizəni özündə əks etdirir ki, təsisçisi olduğu Metatask startapı virtual dünyada təhsillə bağlıdır və təhsili uşaqlar üçün, misal üçün, Afrika ölkələrində olan uşaqlar üçün daha əl çatan, müasir təhsil alətlərini daha əl çatan etməyə çalışırıq. Təsisçisi olduğum digər bir startap isə bu iqlim dəyişikliyi ilə bağlıdır ki, bu, ağıllı suvarma sistemidir və suya biz bu layihə vasitəsilə bir suvarmada 95%-ə qədər qənaət edə bilirik. Yəni, gördüyümüz işlər kifayət qədər böyük miqyasdadır və bunun nəticəsində də uğurla addımlamağımızın nəticəsində Forbes-a 95%-ə cənab. Bəli. Çox sevindirici haldır ki, Yaşıl Dünya naminə həmrəliyi çərçivəsində məhz şirkətlər öz sosial korporativ məsuliyyəti istiqamətində atdıqları addımları ilə bizə müraciət edirlər və sonuncu layihəmizdə məhz Badamlı ilə olmuşdur ki, onlar müraciət etdilər ki, bir fərdi fermerin bağında
Sadəcə belə bir layihə həyata keçirdik. Kürdəmirdə yerləşən bir nar bağı sahəsində bu layihəni həyata keçirdik və həmin fərdi fermer bir suvarmada 100 ton su istifadə edirdi. Biz isə bunu 5 tona qədər endirə bildik. Bununla nəinki suya qənaət etdik, həm də torpağın istifadə müddətində çox qaldırmış olduq və çox sevinirəm ki, belə böyük qurumlarla artıq iş birliyi edib, yaşıl dünyamız üçün nələrsə, yaxşı nələrsə etməyə çalışırıq. Əsas startapınız hansıdır sizin üçün? Ən əsas? Hal-hazırda bütün enerjimizi və vaxtımızı sərf etdiyimiz startap Mətətəs startapıdır ki, bu disruptive technology, yəni bütün texnologiyanı dəyişdirə bilən startaplardan hesab olunur. Çünki bizim əsas hədəfimiz təhsili daha da virtuallaşdırıb və əlçatan etməkdir və Meta dünyada əsas təhsil platformasına çevirməkdir. Əgər bu məqsədimizə nail olsaq, deməli, dünyanın bütün nöqtələrindən olan tələbələrə biz bu platforma vasitəsilə çatıb onlar üçün maraqlı, daha da əyləncəli bir tədris təşkil edə biləcəyik. Aha, bu bir növ pandemiya dövründə olan Zoom-la və yaxud da digər buna oxşar proqramlar vasitəsilə məktəbə gedirdilər, belə deyək, onlayn olaraq və dərslərini alırdılar. Bu, onun kimi bir şeydir? Əslində, bir az oxşarlığı var ki, konsept olaraq bəli eynidir. Lakin düşünün ki, uşaqlar Zoom vasitəsilə sadəcə elə bir videoya baxırlar və bunu videoya baxmaqla da bu dərsləri öyrənə bilərlər. Amma bu uşaqlar üçün maraqlı deyil. Müasir uşaqların necə texnologiyaya bağlı olduqlarını, necə bilikli, bacarıqlı olduqlarını yəqin ki, bilirsiniz. Və meta dünyalarda ümumiyyətlə hal-hazırda 400 milyon aktiv istifadəçi var ki, bunun 85%-i məhz 13 yaş altıdır. Və biz də bundan istifadə edərək meta dünyada təhsil platforması yaratdıq ki, uşaqlar, misal, təbiətdə suyun dövranını öyrəndə bunu şəkildə görərək deyil ki, su necə buxarlanır, yağışa çevrilir, yox. Bunu, belə deyək, əyani şəkildə görə bilirlər. Müəllim və tələbələr eyni bizim yaratdığımız 3D tədris mühitinə daxil olur və onlar orada hərəkət edərək əyani şəkildə bu prosesi öz gözləri ilə görə bilirlər. Bu, onların yadında daha yaxşı qalır və daha sürətli öyrənmələrinə gətirib çıxardır. Bir dəqiqə, məni daha çox maraqlandırdı ki, meta dünya istifadəçilərinin 80%-i dedi. 85%-i 85% 13 yaşdan aşağı uşaqlardır. Bəli, bəli. Onlar hal-hazırda əsasən əyləncə məqsədi ilə istifadə edirlər, oyunlar oynamaq üçün. Amma biz bunu çalışırıq ki, onların fokusunu tədrisə yönləndirək. Zaten onlar bu meta dünyaların istifadəçiləridirsə və çox xoşlayırlarsa bu mühiti. Niyə də ondan istifadə edib tədrisi daha da əlçatan edir? Gəlin biraz dərinləşən meta dünya deyərkən biz nəyi deyirik? Yəni, bu Roblox misal üçün oyunları var, PUBG oyunu var və s. Yəni, bunları nəzərdə tuturuq biz meta dünya deyəndə? Meta dünya ümumiyyətlə virtual dünyada, əgər avatarlarınızla multiplayer oyun kimi istifadə edə biləcəyiniz bir məkan varsa, buna meta dünya deyilir və Roblox hal-hazırda meta dünyanın ən öndə gedən bir adıdır. Bəli, biz həmin platformalarında və öz yaratdığımız platformalarında kömək ilə artıq tədrisi virtuallaşdırırıq və meta dünyaya gətiririk. Və uşaqların da öz avatarları olur, şagirdlərin. Bunu VR, Oculus vasitəsilə etmək olar? Bəli, bəli. Hal-hazırda bizim məhsulumuz həm kompüter, həm mobil cihazlar, həm də VR üzərindən əlçatandır. Ki, VR cihazlar o qədər də çox istifadə olunmur, amma düşünülür ki, bu 2-5 il ərzində artıq hər kəs tərəfindən istifadə olunacaq və artıq hər kəs tərəfindən istifadə olunanda biz orada olacaq və artıq oradayıq. Və dediyim kimi, hədəfimiz odur ki, meta dünyada əsas təhsil platformasına çevirilək və onun üçün əlimizdən gələn edirik. Bu necə bir şeydir? Yəni, mən daxil olduğumsa ora, mənim sinif yoldaşlarım yanımdadırlarsa, mən VR-la onu görürəm. Yəni, bəli. Və yaxud onun avatarını görürəm. Bəli. Və müəllimənin avatarını bəli, görürəm. Bəli, bəli. Və o avatarda mən geyim seçə bilirəm, üslub seçə bilirəm, saç seçə bilirəm və s. Bəli.
və həmin dünyada hərəkət edər, məsəl üçün kosmosda raketlə hərəkət edər, müəllim artıq əyani şəkildə izah edə bilir ki, bu ən böyük planetdir, bu qırmızı planetdir, ümumiyyətlə təbiətdə proseslər necə baş verir? Bu 3D qrafika ilə baş verir, da? 3D blender və oyun yaratma texnologiyaları, yəni o proqramlaşdırmadan istifadə edərək həmin meta dünyaları yaradırıq. Və siz bu layihəni yaradmısınız, sizin layihəniz də məhz budur? Bəli. Hal-hazırda onunla məşğuluq. Əsas startapımız budur və ilk texniki təsisçi mənəm. Yəni, ilkin, belə deyək, bu meta dünyada ilk dərsi mən yaratmışdım. Daha sonra komanda cəlb etdim. Əslində, ilkin idarə edici komanda dostlardan biz ibarətdir. Universitet vaxtlarından bir-birimizi tanıyırıq. Daha sonra artıq komanda böyüdü və əsas bazarımız Çindir. Azərbaycandan Çinə tədris edirik. Çox sevindirici bir haldır ki, Azərbaycanın startapı artıq xaricə, belə deyək, məhsul ixrac edir. Əsas dediniz Çindir. Bəli, əsas bazarımız Çindir. Əsas gəlir mənbəyimiz Çindir startap olaraq. Yəni Çində hal-hazırda sizin startapdan istifadə olunur? Tələbələr, bəli. Tələbələr. Bəli, bəli. Və oradan sizə artıq məbləğlər gəlir. Yəni siz bəli, Azərbaycanda otura-otura artıq xaricə sata bilirsiniz məhsulunuzu və o işləyir. Bəli, bəli, bəli. Texnoloji bir məhsul. Bəli. Azərbaycan. Bəli, bəli. Bir neçə tələbəmiz Amerikadan var, Türkiyədən də var, Birləşmiş Ərəb Əmirliklərindən və Azərbaycandan da olan tələbələrimiz var. Və bu bir platformada hamı bir yerdə otura bilir. Bəli. Hal-hazırda dediyim kimi investisiya cəlb etməyə çalışırıq ki, biz bunu daha da əlçatan edə, başqa dillərdə edə bilək, süni intellektdən istifadə edərək müəllim çatışmazlığı məsələsində həll edə bilək ki, misal üçün Afrika kimi ölkələrdə keyfiyyətli tədris aparmaq üçün kadr çatışmazlığı mövcuddur. Biz də o istiqamətdə çalışırıq ki, investisiya cəlb etdikdən sonra həm məhsulumuzu inkişaf etdirək, həm də cəmiyyətə belə deyək, faydamız toxunsun. Bunun analoqı var mı dünyada artıq? Analoqları əsasən VR sayəsindədir, amma bizim məhsulumuz həm kompüter, həm mobil cihazlardan əlçatan olduğu üçün yeganə startaplardanıq, amma hər kəs startap mərhələsindədir. Və belə deyək, biz zamanla yarışırıq. Əgər vaxtında kifayət qədər investisiya cəlb edə bilsək, çox inanıram ki, biz əsas təhsil platformasına, meta dünyada əsas təhsil platformasına çevriləcəyik. Siz bir rəqəm səsləndirdiniz və bu rəqəm 2 milyon dollardır və dediniz ki, məhz bu qədər vəsait lazımdır ki, layihəni daha da inkişaf elətdirə biləsiniz. Bax, bu rəqəm müqabilində investor sizdən nə əldə edir? Bu rəqəm müqabilində investor startapın 10%-nə sahib olur və startapın ümumi dəyəri 20 milyona çatır. Dərhal çatır, yoxsa? Bəli, artıq həmin hesab bank hesabına, həmin məbləğ bank hesabına oturduqda dərhal çatır və biz nəinki müraciət etmişik, artıq yumşaq ötəliklərimiz də var ki, roundu tamamlamaq üçün digər investorlar da cəlb olunduqda həmin məbləğ bank hesabımıza belə deyək, yatırılacaq və biz də öz işlərimizi daha da sürətlə inkişaf etdirməyə başlayacaq. Nə qədər investora müraciət olunub? Çox investorlara müraciət olunub. Ümumiyyətlə, ötən il yayda, bir ay müddətində mən müxtəlif venture kapitallara və investorlara hər gün e-mail və LinkedIn-dən mesajlar yazırdım və elə olurdu ki, gündə iki dəfə onlarla Zoom görüşləri olurdu ki, startapımızla onları tanış edirdim, suallarına cavab verirdim və onun nəticəsində bizim yumşaq öhdəliklərimiz var və sayın itirmişəm. Bu məbləğ az deyil, ona görə də o məbləğə çatmaq üçün daha çox sayda investorla danışmaq tələb olunur. Yəni bu investisiyanı bölmək olmazmı? Yəni 1 milyon dollar verib 5%-ni startapın almaq? Bəli, təbii ki, mümkündür. Müxtəlif müqavilələr əsasında bu proses aparılır və bizdə də şərt o deyil ki, mütləq şəkildə bir investor həmin məbləği yatırsın. Ona görə müxtəlif investorlar, müxtəlif məbləğlərdə artıq yumşaq ötəlik veriblər ki, 2 milyonluq round tamamlandı, biz də bu hissəsini həmin startapa yatıracaq və biz də 2 milyon tamamlamağa çalışırıq. Investorun fərqi varmı sizin üçün? Yəni, kimdir, nə işlə məşğuldur? Hansı şirkətləri var, hansı startaplarda var o hal-hazırda?
Startup yeni olanda əslində təsisçilər üçün bu o qədər də önəm daşımır, amma artıq müxtəlif uğurlar əldə edəndə, bəli, düşünürsən. Mənim üçün əsas məqam ondan ibarətdir ki, bizim komanda Azərbaycanlılardan təşkil olunub. Startupun təsisçisi mən Azərbaycanlıyam və çalışdığım odur ki, biz Azərbaycanın unicorn startupun dünyaya çıxardıq. Əsasən, investorların bizdən istəyi olur ki, biz həm də onların gəldiyi ölkədə öz şirkətimizi quraq. Ona görə əslində proses bir qədər uzanır ki, biz bununla razılaşmırıq. O məsələni başa düşməm. Onların gəldiyi ölkə? Yəni, investisiya şirkətinin təsis olduğu ölkədə də biz öz şirkətimizi qurmalıyıq. Bu zaman belə deyək, şirkət bölünür. Əslində, biz təsisçi olaraq, mən çalışıram ki, məhz Azərbaycandan çıxmış bir startup olsun bu, digər ölkələrdə yəni, bu şirkəti təsis etmək sadəcə Azərbaycanda hal-hazırda təsis olunub və buradan da uğurla inkişaf ediriksə, niyə də Azərbaycandan çıxmış bir unicorna dönüşmək çalışdığım bu istiqamətdədir. Neçə faiz nə qədər satmaq fikrindəsiniz? Startupda belə bir termin var ki, bootstrapping, yəni startupdan qazandığın gəliri yenidən startupa yatırırsan. Biz hal-hazırda müsbətdə olduğumuz üçün qazanırıq və yenidən startupa yatırım edirik. Bu müddət nə qədər uzun olsa, bizim uğurlarımız da o qədər artacaq müştəri sayımızda, gəlirlərimizdə və artıq 10% deyil, bəlkə də 5% 2 milyon müqabilində dəyişə biləcəm. Maksimum buna çalışırıq. İlkin raundda dediyim kimi, biz süni intellekt əsaslı bir təhsil platforması yaratmaq istəyirik deyə buna kifayət qədər məbləğ lazımdır və bu investisiyanı indi cəlb etmək istəyirik. Amma bilmək olmaz, bəlkə gələcəkdə artıq buna ehtiyac qalmaz və gəlirlərimiz o qədər artar ki, artıq biz digər startuplara investisiya eləyəcəyik, mənki özümüz investment gözləyəcəyik. Bəs ilkin olaraq investisiyanı kim etdi ki, yəni siz artıq bugün müsbətdəsiz? Sıfırda da deyilsiniz. Bu investisiyanı kim etdi birinci? İlkin olaraq mən İsveçrədə təhsil aldıqdan sonra Çində beynəlxalq məktəbdə tədris aparmaq üçün təklif aldım və ora köçdüm və orada kifayət qədər yaxşı məvacib alırdım. Startupın əsası da məhz belə quruldu. Yəni, mən öz qazandığım məvacibi komanda yoldaşlarım arasında belə deyək, böldüm və biz startupı qurduq. Bizim startupımız problemlə, yəni pandemiya dönəmində onlayn tədrislə bağlı yaranmış problemlə bir solution, bir nəticəyə yönəlmiş bir startup olaraq yarandı və ikin investor məhz özümə. Neçə əməkdaşınız var? Hal-hazırda 40-a yaxın əməkdaşımız var və sürətlə bu rəqəm artmağa davam edir. Ofisiniz böyüdü? 2 ofisimiz var hal-hazırda, bəli, kifayət qədər. 2 ofisiniz bəli. Hətta, bir ofisə yerləşmədiniz? Xeyr. İşdə nə dərəcədə tələbkar və sərtsiz? İşlə bağlı kifayət qədər tələbkaram. Uğurumuzun əsas, belə deyək, bu uğurumuzun əsas hissəsidir ki, başqa cür mümkün deyil, yəni iş mühitidir, tələbkar, rəhbər kimi tələbkar olmalıyam və kifayət qədər də ciddiyəm. Lakin bizdə dost münasibəti olduğu üçün, dediyim kimi, özümün şəxsi ofisim yoxdur, komanda ilə birlikdə əyləşirəm. Şəxsi otağınız yoxdur? Bəli, ofisimiz var, şəxsi otağım yoxdur. Komanda ilə birlikdə əyləşirəm və çoxlu müzakirələr edirik və dost ailə mühitidir, belə deyim. Olurmu ki, hər bir ailədə də olur bu? Yəni, sizdə də işdə olurmu ki, səs tonunuzu qaldırırsınız? Bəzən emosional məqamlar olur, lakin bunu mən özüm üçün düşünürəm, belə deyək, götür-qoy edirəm ki, əslində necə etsək daha düzgün olardı və daha sonra əgər ciddi bir məsələdirsə, böyük tərkibli iclas keçirdirik. Deyilsə, sadəcə belə baş-başa oturub söhbət edirik əməkdaşlarla və məsələni həll edirik. Yəni, yazışmalarda caps lock-u basmırsınız? Yazışmalarda ola bilər, amma bunu real həyata çevirməməyə çalışıram və ümumiyyətlə çevirmirəm ki, dediyim kimi, özümü əməkdaşların cavan kadrlardır və arzuları, ümumiyyətlə, gələcək baxışları fərqlidir, çox həvəslidirlər. Mən də çalışıram, bacardığım qədər onlara dəstək olum. Özümü onların yerinə qoyuram, onların yaşında mən necə davranardım, nə edərdim və ona görə də belə deyək, söhbət edərək bütün məsələləri həll edirik.
İlk olarak kime haber verdiniz ki, mən Forbes'a düşdüm? Anama. Prezident mükafatına layık görüləndə də ilk anama məlumat vermişdim, Teknofest'də qalib olanda da. İlk telefon zəngini ona açıram və bildirirəm ki, qalib gəlmişəm, növbətdə mükafatımı qazanmışam. Daha sonra atama zəng edirəm, daha sonra komandama bu haqda məlumat verirəm. Sosial şəbəkələrdə yazırsınız? Bəli, sonra... post edirəm və daha sonra artıq xəbərlər yayılmağa başlayır, çoxlu təbriklər alıram. Valideynləriniz çox tələbkar olub? Valideyn olaraq, bəli. Amma onların göstərdiyi dəstək tələbkarlıqdan hər zaman daha yüksək olduğu üçün mən onların göstərdiyi dəstəyə belə deyək, hər zaman layiq olmağa çalışmışam və çalışmışam ki, onların gözləntilərini doğruldum. Və atdığım hər bir adımda, xaricdə təhsil almaqdan tutmuş, qurduğum işə qədər hər zaman onları öz yanımda, öz arxamda görmüşəm. Necə bir dəstək görmüşsünüz? Yəni, bu daha çox mənəvi dəstək olub, yoxsa maddi dəstək olub? Yəni, nə dərəcədə maddi olub, nə dərəcədə mənəvi olub? Faiz etibarilə desək. Anam həkim, atam mühəndisdir və onlar hər zaman təhsil, mən və qardaşımın təhsilinə hər zaman yatırım ediblər, hər zaman dəstək olmağa çalışıblar. Amma düşünürəm ki, maddi dəstəksiz də bu uğurlara gəlib çıxmaq mümkün olardı, amma mənəvi dəstək çox önəmlidir. Yəni, hər bir çətinlikdə, hər baş verən uğurda mən üzümü onlara tərəf çevirmişəm. Bu, asılı olmayıb ki, uğursuzluq olsun ya uğur olsun, hər zaman onların üzərində sevinç, gülümsəmə olub ki, hər şey yaxşı olacaq. Hər zaman duaları ilə, belə deyək, xoş sözləri ilə motivasiya verməyə çalışıblar və qeyd etdiyim ki, mən də onların gözləntilərini doğrultmağa çalışmışam. Mənəvi dəstək kiçik yaşlardan uşaqlara göstərilməsi çox önəmlidir ki, artıq onlar öz biliklərinə, öz bacarıqlarına güvənməyə başlayırlar və özünə inam da düşünürəm ki, uğurun əsas açarıdır. Onlar valideynlərimin məndə formalaşdırdığı özünə inam sayəsində mən həmişə inanmışam ki, təhsilimi uğurla başa çatdıracam, şirkət qururamsa çox insan risk etməzdi ki, öz investisiyası ilə bir şirkət qursun. Amma mən bu riski etdim, çünki valideynlərim hər zaman deyib ki, et, biz səninləyik. Hansı çətinliklər oldu xaricdə yaşayanda, təhsil alanda? İsveçrədə əsasən maddi çətinliklər idi, çünki öz gücümə belə deyək, ora getmişdim və ailəmin dəstəyi ilə. Bir müddətlik yaşamaq üçün əlimdə məbləğ olsa da, ikinci ili necə başa vuracağım haqqında heç bir fikrim yox idi. Ona görə həftə sonları, dərsdən sonra geç saatlara qədər laboratoriyada işlərimi görüb, elmi məqalələr üzərində çalışırdım ki, zəhmətimin nəticəsində bəlkə iş tapa bilərəm orada. Elə, yəni, həm oxumaq, həm işləmək kifayət qədər çətin idi. Ümumiyyətlə, boş zaman qalmır, nə həftə sonu var, nə axşamlar və tək sən, ailən səninlə deyil, mənəvi çətinliklərdə yaşayırsan. Eyni zamanda mənəvi və maddi çətinlik kifayət qədər yorurdu, amma yenə də əzimlə çalışırdım, o inatkarlığımı göstərirdim ki, qoyduğum hədəfə çata bilim. Və çatdım. Professorımız müxtəlif elmi məqalələrin müəllifi olduğumu görüb, mənə laboratoriyada təcrübəçi olaraq iş təklif etdi və növbəti ili də məhz bununla təhsilimi davam etdirə bildim. Sizin haqqınızda sosial şəbəkələrdən öyrəndim və girib araşdırma elədim. Paylaşımlara baxdım, şərhləri oxudum. Siz də oxuyurdunuzmu şərhləri? Bəli, oxuyurdum. Daha çox negativ şərh gəlirdi, yoxsa pozitiv? Daha çox pozitiv şərhlərdir. İnsanlar dəstək olur, sevinirlər ki, azərbaycanlı təhsilçi bir xanım Forbes jurnalına adı düşüb. Xoş sözlər çox oxudum, amma bəzi negativ hallar da bəli var idi. Negativ rəylər də gəlirdi. Bəli. Hansı rəylər idi onlar? Bəzən elə olur ki, hətta canlı söhbət zamanında məni tanımayan insanlar bildirirlər ki, sadəcə bəxtin gətirib. Əslində, bu qədər zəhmətin, bu qədər belə deyək, əziyyətin, yuxusuz gecələrin sonunda bu cür şərhləri görmək, bu cür fikirlər eşitmək həqiqətən insana xoş təsir etmir.
Amma yazılan 99 şərhin dəstək xarakterli bir şərhin bu istiqamətdə olması ruhdan salmır. Bir startapçı olaraq belə halları öyrəşmişik, belə deyək. Və bəlkə də bu cür hallar biz mənə və komandama daha da motivasiya verir ki, uğurlarımızı daha da artıraq və insanlara göstərək ki, mümkündür. Sadəcə zəhmət çəkmək və qoyduğun məqsədə inamlı addımlarla getmək lazımdır. Mümkünsüz bu dünyada heç nə yoxdur. Və dediyim kimi, bilik və bacarıqlara inanmaq çox vacibdir. Özünün və komandanın bilik bacarıqlarına inanmalısan. Bu da, düşünürəm, uşaqlıqdan gəlir ki, valideynlərim mənə hər zaman dəstək olublar. Onun sayəsində özümə inanmışam. İndi də yaratdığım startapı çox uğurla önə apara bilirəm. Sizcə, siz qadın yox, kişi olsaydınız, yenə mi həmin şəhərlər olacaqdı ki, sadəcə bəxti gətirdi, vəssalam? Bəli, düşünürəm, olacaqdı. Hər bir uğurlu şəxsin uğurlarını bəzən düşünürlər ki, sadəcə bəxti gətirib. Amma heç kimin xəbəri olmur o uğura aparan yolda. Neçə dəfə uğursuzluğa düçar olmuşsan, nə qədər zəhmət, əziyyət, nə cür bir komanda işi var. Neçə yuxusuz gecələr. Biz Teknofest-də qalib olduğumuz zaman komanda olaraq bir həftə ofisdə gecələyirdik. Və qalib olanda o sözləri, ümumiyyətlə, o hissləri sözlə ifadə etmək mümkün deyil ki, necə bir hisslər yaşadıq ki, bu cür qalibiyyətə imza attıq. Amma bircə bildiyimiz o məqam idi ki, zəhmətimizin çox uğurlu şəkildə bir bəhrəsini gördük. Qadın olduğunuza görə hər hansı bir çətinliklərlə rastlaşırsınızmı? Startup həyatı kifayət qədər çətindir və belə hallarda yaşanıb əfsuslar olsun ki, çox tanınmış Avropadan olan bir venture kapitalın tərəfdaşlarının birinə intervyu zamanı o bildirdi ki, xanım təsisçinin, bu şirkət üçün xanım təsisçinin olması təhlükəlidir. Mənim üçün gözlənilməz bir cavab idi. Heç vaxt bu tipli bir şəhər eşitməmişdim. Bir dəqiqə. Avropalı, Avropada olan bir şirkət, Avropalı investordan gedir söhbət. O mənfi cavab verdi, investisiya etmədi və feedback olaraq söylədi ki, bu şirkətin rəhbəri qadın olmağı təhlükəlidir. Bəli, yeganə qadın təsisçi olmağı təhlükəlidir. Adətən bir şirkətin bir neçə təsisçisi olur. Bizim şirkətimizin yeganə qadın təsisçisi mənəm və o bu cür şərh verdi. Çox gözlənilməz bir şərh idi mənim üçün və belə deyək, şok effekti yaratdı və biraz da travma deyərdim ki, heç gözləmirdim. Bir müddət sonra artıq özümə gəldim, belə deyək, və tərəfdaşlarımızla, məsləhətçilərimiz, startapımızın məsləhətçiləri ilə diskussiya apardıqdan sonra onlar belə aydınlıq gətirdilər ki, sadəcə həmin tərəfdaş ola bilər ki, inanmayıb ki, mən həmin startapı axıra qədər apara biləcəm. Yəni, adətən qadınların həm ailə, həm işi eyni zamanda aparmağı biraz çətin olur. Amma unudurlar ki, biz qadınlar kifayət qədər güclüyük və bu mümkündür. Bu fərqi yoxdur, qadın və ya kişi. Ümumiyyətlə, startap dünyası kifayət qədər çətindir və bu xarakterdən, inatkarlıqdan aslı olan bir faktordur ki, burada düşünürəm, ayrı seçkilik olunmamalıdır. Bir dəqiqə, mən beynimdə indi bir çaşqınlıq baş verdi. Avropalı bir şəxs, ümumiyyətlə, yəni mən investor səviyyəsində olan bir şəxsi qoyuram qırağa, Avropalı bir şəxs rəsmi olaraq cavab verir ki, qadın sahibkar, yəni yeganə qadın sahibkar olduğuna görə mən buna yox deyirəm. Bəli, onlayn görüş zamanı oldu. Sadəcə olaraq bu bütün mifləri dağıdır Avropa haqqında. Yəni, həmən insan rəsmi olaraq bunu deyibsə, Avropada bunu çox pis qarşılaya bilərlər zənnimcə. Əslində, mənim üçün də çox gözlənilməz bir şərh oldu. Çünki kifayət qədər professional və tanınmış bir venture capitalın partnyorundan bu cümləni eşitmək
çox sarsıdıcı, məyus edici idi, gözləmirdim. Hardan həmin venture kapitalın hansı ölkədən olmasına baxmayaraq, sadəcə bir insan olaraq ümumiyyətlə gözləmirdim. Və startup dünyasında bu halların 21-ci əsrdə baş verdiyinə inanmaq istəmirdim. Lakin bu ilk hal deyildi mənim qarşılaşdığım. İsveçrədə təhsil aldığım müddətdə qeyd etdiyim kimi çalışmaya başlamışdım və bir neçə elmi məqalənin də müəllifiyəm. Gecəmi gündüzümə qatmışdım, belə deyək. Bütün günü laboratoriyada yuxusuz çalışırdım ki, elmi məqalələrim çıxsın. Bu, akademik istiqamətdə fəaliyyət göstərən şəxslər üçün çox vacibdir. Təsəvvür edin, o qədər yorğun gəlirdim ki, evə, qaldığım yataxanaya çox yorğun şəkildə, sadəcə yemək yemədən, təsəvvür edin, səhər 8-də çıxırdım dərsə, daha sonra laboratoriyada gecə 12-də evə gələsən, yemək yeməyəsən, gündə cəmi bir-iki dəfə piçeyni ilə belə yaşayasan, gəlib yatıb yenidən universitetə öz işlərimin dalınca gedirdim. Belə bir zəhmətimin qarşısında laboratoriyada olan məndən daha yuxarı kurs şəxslər və oranın çalışanları mənim adımın, o işlərin müəllifi mən idim, amma adımın elmi məqaləyə yazılmasına qarşı oldular. Bunu professora bildirdilər, lakin professor çox şadam ki, mənim tərəfimi tutdu və o görürdü. Səbəb nə idi? İnanın, səbəbi mən hələ də anlamadım. Yəni, bunun onlar üçün heç bir ziyanı yox idi və bu mənim əziyyətimin bir nəticəsi idi. Və Avropada, top 12-ci universitetdə, akademik mühitdə bu halla rastlaşmağım məni daha çox sarsıtmışdı, nəinki startup dünyasında belə bir halla qarşılaşmağım. Yəni, ac, susuz, gündə bir dəfə yemək yeməklə, bu qədər əziyyətlərlə gəlib çıxasan bugünə və sonra kimsə yazsın ki, bəxti gəl. Bəli, bəli. Və insana həqiqətən çox pis təsir edir. Keçmiş günlərin, çəkdiyin əziyyətlərin bu yolun nə qədər uzun və çətin olduğunu sən bilirsən. Sən neçə dəfə yox cavabı aldığını, neçə dəfə uğursuzluğa düşər olduğunu sən bilirsən. Digərləri sadəcə uğurları görür və düşünürlər ki, bəli, sadəcə bəxti gətirdi. Komandada neçə faiz qadın, neçə faiz kişidir? Komandamızın 85%-i xanım əməkdaşlardır və 15%-i kişilər. Bəli, bəli. Bu özü belə alınıb, yoxsa bu sizin şirkət siyasətidir belə? Xüsusi şirkət siyasəti deyil. Sadəcə mən xoşlayıram ki, növbəti nəslə, cavanlara belə deyək, yol açım, dəstək olum və səylə çalışan, hər hansı bir vakansiyaya müraciət edirlər, daha sonra dayanmadan soruşurlar ki, cavablar nə oldu, nə zaman cavablar alacaq. Bu cür inatkar insanlar, özüm də inatkar olduğum üçün çox xoşlarım. Çünki düşündüyüm kimi, yəni, uğura gedən əsas məqamlardan biri də budur. Və elə alınıb ki, xanımlarımızın çoxusu bu inatkarlıq göstəriblər və komandamıza qoşulublar. Dövlətə investisiya üçün müraciət eləmişsinizmi? Əslində, yerli qurumlar tərəfindən bizə kifayət qədər dəstək var. Müxtəlif yarışların qalibi olmuşuq, müxtəlif mükafatlar qazanmışıq. Düşünürəm ki, elə iri qurumların, bizim startupın, adının startupımızın yanında olması elə bizə kifayət qədər böyük investisiyadır ki, məhz investorların soruşduğu ilkin suallardan biri də olur ki, sizə dəstək varmı? Və mən də onlara göstərirəm qazandığımız mükafatları, aldığımız dəstəkləri. Misal üçün, Kiçik və Orta Biznes İnkişaf Agentliyi tərəfindən startup sertifikatına layiq görülmüşük və İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin təsis etdiyi İddia Awards-da ilk il təsis olunmuşdu. İlin İKT sahibkarı nominasiyasına layiq görülmüşdüm. Bir xanım təsisçi olaraq onlarla təsisçinin arasından ilk ildə belə bir yəni, mükafatın qalibi olmaq mənim üçün çox qürur verici idi və öz biliklərimin, bilik bacarıqlarımın, bacarıqlarıma inanmağım üçün daha bir növbəti bir stimul oldu mənim üçün.
Daha sonra biz həm də Texnofestin qalibiyik. Biz səhnədə mükafatı məhz Cənab Prezidentdən aldıq. Bütün komanda olaraq səhnədə idik və millərlə insanın qarşısında dövlət başçıları, Türkiyədən nümayəndə heyəti. Biz səhnədə Cənab Prezident, Türkiyə Respublikasının Prezidenti və Nobel laureatı Aziz Sancar səhnədə idilər və biz yaxınlaşdıq öz mükafatımızı almağa. Cənab Prezident əlimizi sıxdı və orada biraz söhbət etmək şansımız da oldu. Komanda olaraq bu hissləri, bu günü ümumiyyətlə unutmağımız mümkün deyil. Çünki dediyim kimi, bizim üçün yeni uğurların, yeni səhifənin bir başlanıcı oldu. Daha sonra Prezident mükafatına layiq görüldüm. İnnovasiya və sahibkarlıq sahəsində gənclər üçün Prezident mükafatı bir il ərzində Cənab Prezidentdən aldığımız ikinci mükafatıdır. Niyə aldığımızı deyirəm? Çünki düşünürəm ki, şəxsən mən alsam belə bu komanda işidir. Bizim yuxusuz gecələrimizin, zəhmətimizin çox parlaq, çox uğurlu bir nəticəsi oldu və tədbirlərin birində Cənab Prezidentə öz layihəmizi təqdim etdik. O da çox maraqlı qarşıladı və bildirdik ki, Cənab Prezident, komanda olaraq ən böyük arzularımızdan biri məhz sizinlə görüşmək, öz ideyalarımızı bölüşmək, sizdən məsləhət, tövsiyələr almaqdır ki, necə edək ki, biz texnologiya sayəsində qurduqlarımız startaplarla dünya səviyyəli bir şirkətə, top 500 şirkətin arasına, ən uğurlu şirkətin arasına girə bilək. Və bu istəyimizi Cənab Prezidentə bildirdik və o da çox müsbət qarşıladı, bildirdik ki, bəli, təbii ki, mümkündür. Lakin o zaman çəkiliş olmamışdı deyə biz qurumlara müraciət etdik ki, Cənab Prezidentdən belə bir müsbət rəy almışıq. Mümkündürmü? Lakin çəkiliş olmadığı üçün biz həmin kadrları göstərə bilmədik qurumlara. Beləcə də arzumuz hələ ki, ürəyimizdədir. Amma yəni, o qurumlar inanmadılar ki, sizin sözünüz həqiqətdir. Nəticə olaraq? Nəticə olaraq biz növbəti görüşləri gözləyirik. Düşünürəm, uğurlu komanda kifayət qədər tez-tez bu cür görüşlər müxtəlif sərgilərdə, müxtəlif müsabiqələrdə baş verir. Və düşünürəm, artıq növbəti dəfə bu fikrimi, bu istəyimizi, arzumuzu Cənab Prezidentə təqdim edəndə artıq bunları kadr şəklində də götürmüş olarıq və düşünürəm, arzumuza yaxın zamanda çatacaq. Cənab Prezidentlə görüşməyin və onunla ünsiyyətdə olmağın həyəcanından danışmaq istəyirəm. Həyəcanlanırdınız? İlk görüşümüz məhz Technofest səhifəsində idi. Belə bir mötəbər şəxslərlə bir səhnədə olmaq, eyni zamanda qalibiyyəti yaşamaq ki, hansı, yəni, regionun ən böyük texnologiya festivalıdır, Technofest. Onun qalibləri kimi mükafatı Cənab Prezidentdən almaq bu tamamilə fərqli hisslərdir. Sevincimizin həddi-hüdudu yox idi ki, bir gənc komanda olaraq biz bu qədər böyük bir uğura imza attıq. Yəni, dediyim kimi, hisslərimizi ifadə edəcək bir söz yoxdur ki, mən sizə onu izah edim. Amma çox həyəcan verici və çox-çox sevincli bir hal idi bizim üçün. Uşaqları sevirsiniz? Bəli, çox. Çünki sizin sahədə uşaqlar. Bəli, bəli. Hər tərəfli dəstək olmağa çalışırıq və onlar üçün belə də nümunə olmağa çalışırıq ki, baxın, mümkündür. Gördüyünüz işlərlə, biliklərinizlə, bacarıqlarınızla siz də uğurlu ola bilərsiniz və bu yolda əlimizdən gələni əsirgəməməyə çalışırıq ki, onlar da uğurlu olsunlar, onlar da Azərbaycanın adını xarici ölkələrdə yüksəklərə qaldırsınlar və çox uğurlu şirkətlərin, startapların təsisçiləri olsunlar. İlk milyonu nə vaxt qazanacaqsınız? Bundan 5 il sonra bəlkə də. Məsələ ilk milyonu qazanmaq deyil, o milyonu qazanacaq şəxsə çevirməkdir. Əsas məsələ ondan ibarətdir. Dediyim kimi, ilkin startap həyatının ilkin mərhələsində yox cavabları alanda bu mənə kifayət qədər pis təsir edirdi. Bunu qəbullana bilmirdim. Daha sonra artıq bunu analiz etməyi öyrəndim, bununla barışmağı öyrəndim və düşünürəm ki, bundan 5 il sonra müddətində artıq o liderlik xüsusiyyətlərini, o
düzgün şəkildə şirkəti idarə etmək bilik və bacarıqları, yəni milyonluq şirkəti idarə etmək üçün tələb olunan bilik və bacarıqları bu müddət ərzində öyrənəcəm və 2 milyonumu da məhz o zaman qazanacağam. Amma mən aktivdə olan milyondan getmirdi söhbət, yəni onu soruşmurdum sizdən, mən şəxsi milyondan danışırdım. Mən də zaten aktivdə olan milyonu nəzərdə tutmuşdum ən azı bir il sonraya, şəxsi milyonu məhz 5 il sonraya düşünürəm ki, artıq o xüsusiyyətləri, o liderlik xüsusiyyətlərini, biliklərini, bacarıqlarını qazandıqdan sonra artıq bəli. 1 milyon dollara ne edəcəksiniz? Almayacağım, startupıma yatıracağım. Senin intellekt. Təbii ki, bizim əsas məqsədimiz dünyanın 500 ən uğurlu şirkəti siyasına düşməkdir və bu yolda bütün maniyələrə, bütün çətinliklərə tab gətirmək üzərindən keçməyə hazıram. Və təbii ki, ilk milyonu startupa yatırıb süni intellekt əsaslı bir tədris mühiti yaratmağı düşünürük. Süni intellektin inkişafı sizi qorxutmur? Qorxutmur. Sadəcə gəncləri, yeni nəsli uşaqları ondan düzgün şəkildə istifadə etməyi öyrətmək lazımdır ki, biz hal-hazırda ona çalışırıq. Yəni, sizə elə gəlmirmi ki, çox adamlar işsiz qalacaq süni intellekt yaranandan sonra, yəni tam oturuşandan sonra filan? Bilirsiniz, ola bilər hansısa müəllimlər işsiz qalsın? Bilirsiniz, illər öncə kalkulator cihazı çıxanda belə etirazlar baş vermişdir ki, bu düzgün deyil, istifadə olunmamalıdır. Amma insanlar onu yaxşıya, düzgün yolda istifadə etməyə öyrəndilər. Süni intellekt də bu cür. Süni intellekt bizə işlərimizi daha da asanlaşdırmağa kömək edəcək və süni intellekt insanları işsiz qoymayacaq. Süni intellektdən istifadə etməyə bacarmayanlar işsiz qala bilərlər ki, hal-hazırda texnoloji dövrüdür, uşaqların müxtəlif proqramlaşdırma dillərin, texnologiyadan istifadə etmə qaydalarını öyrənirlər, biz də bu yolda dəstək olmağa çalışırıq və onlar artıq o yaş həddinə gəlib çatanda düzgün şəkildə necə süni intellektdən istifadə edərək öz işlərini daha da sürətləndirə, daha da asanlaşdıra bilərlər, onu öyrənəcəklər. Bu, düşünürəm, bizim cəmiyyətimizi sürətlə önə aparacaq, nəinki hər hansı bir çətinliklərlə bizi üz-üzə qoyacaq. 28 yaşında Forbes-a düşdüz, 30 yaşdan aşağı kateqoriyaya, 38 yaşda nə olacaq? 38 yaşda düşünürəm ki, Forbes-un milyarderlər siyasına öz adımı daxil edim və ümumiyyətlə, komandamda gördüyümüz işdə ən xoşladığım cəhətlərdən biri budur ki, qazandığımız uğurları tək özümüzdə saxlamırıq, yəni bununla yetinmirik. Həm də ətrafdakıları, gəncləri, uşaqları necəsə bir onlara motivasiya, stimul verməyə çalışırıq və bu yöndə yönəldirik bütün gücümüzü, qüvvəmizi ki, onlar da uğurlu olsunlar. Və gördüyümüz işlərdə istər təhsili daha da əl çatan etmək, istər iqlim dəyişikliyinə qarşı mübarizə bunun bariz nümunəsidir ki, biz indiki imkanlarımızla, kiçik startup olaraq bu qədər işlər görürüksə, artıq gələcəkdə daha da uğurlu olanda, daha da resurslarımız çox olanda, mən əminəm ki, biz bundan da daha böyük uğurlara imza atacaq və daha da yaxşı, dayanıqlı gələcək üçün böyük işlər görəcək. Bu işləri görməkdə əsas məqsəd dünyanı dəyişmək, dünyada bir iz qoymaqdır daha çox, yoxsa pul qazanmaqdır? Əsas məqsədimiz digərlərinə də dəstək olmaqdır. Pul sadəcə bir resursdur ki, böyük məqsədlərə nail olmaq üçün bizə kömək ola bilər. Amma biz böyük resurslar olmadan belə artıq uşaqlara dəstək oluruq. STEM sayəsində onlara təhsil veririk ki, onlar da gələcəyin təsisçilərinə çevrilsinlər və çox uğurlu texnologiya sayəsində özlərinə çox uğurlu bir yol cıza bilsinlər. Yəni, burada tək mənim yox, həm də komandamızın əsas məqsədi, əsas belə deyək, artıq vəzifəmiz bununla ibarətdir. İnvestisiya cəlb elədik, pulumuz var. Yəni, bu artıq bizə, belə deyək, maraqlı deyil. Maraqlı olan həqiqətən də çox böyük işlər görüb, xüsusən də uşaqlara bu sahədə dəstək ola bilməkdir. Yəni, yaxt da almayacaqsınız, bahalı avtomobillər almayacaqsınız, villa almayacaqsınız.
Mən uğurlu təsisçi olsam belə, mənim evim, maşınım, bu kimi maddi belə deyək, əşyalarım yoxdur hal-hazırda, yoxdur. Amma sadəcə qazandığımızı, yəni onlara çatacaq məbləğ də hal-hazırda yoxdur. Çünki qazandığımızı dediyim kimi bootstrapping, yəni yenidən yatırım etməklə mən komandamın, komanda üzvlərinin şəxsi inkişafına, professional inkişafına kifayət qədər yatırım edirəm və ya uşaqların. Kifayət qədər tələbələrimiz var ki və ya tək öz tələbələrimiz deyil, kənardan olan uşaqlar üçün də ödənişsiz şəkildə biz mentorluq dəstəyi göstəririk, kömək oluruq. Ümumiyyətlə, təhsil sayəsində bilik, uğur, bilik bunlar paylaşdıqca çoxalır və paylaşdıqca gözəlləşir nəticələr, dünya daha da yaxşılaşır. Yəni, ödənişsiz şəkildə mən biliklərimi, bacarıqlarımı bölüşə bilirəmsə, niyə də bunu etməyim? Və çox sevinirəm ki, komandam da bu yolla davam edir. Yəni, biz əlimizdən gələni etməyə çalışırıq ki, ətrafımızda bu sahədə, yəni kifayət qədər uğurlarımız var, hansı yarışda necə qalib olmaq, bunun sirlərini hamısını bilirik və çox sevinirəm ki, tək mən yox, həm də komanda üzvlərimdə bunu ətrafdakılarla, gənclərlə, öyrənmək istəyənlərlə bölüşür. Personal brandingdən danışmaq istəyirəm, yəni sizin şəxsi brandinginizdən danışmaq istəyirəm. Bütün bunları özünüz edirsiniz, yoxsa kimləsə danışmışsınız, ola bilər hər hansı bir şirkətə həvalə eləmişsiniz bu şeyləri? Bu sahədə məsləhət aldığım şəxslər, dostlarım var. Biz sadəcə etdiyimizi sosial şəbəkə üzərindən yansıdırıq və kifayət qədər sosial şəbəkə üzərindən də kifayət qədər aktiv istifadə edirəm və iqlim dəyişikliyi ilə mübarizə olsun və ya təhsili daha da əlçatan etmək üçün məqsədlər, dayanıqlı məqsədlər uğrunda öz səsimi istifadə edirəm və belə deyək, örnək olmağa çalışıram ki, digərləri də dəstək olsunlar və dayanıqlı inkişaf məqsədləri uğrunda hər hansı bir işlər görsünlər. Zaman maşını olsaydı, sizin kimi bir gənc adam, cavan adam zaman maşını ixtira etsəydi, siz o zaman maşınıyla geri qayıdıb hansı tarixi şəxsiyyətlə görüşmək istəyərdiniz? Əslində, maraqlı sualdır. Heç zaman bu barədə düşünməmişdim. Mənim üçün diplomatiya sahəsi kifayət qədər maraqlıdır, özüm bir təsisçi olaraq. Çünki, belə deyək, müasir dünyanın diplomatlarıyıq, öz şirkətimizin diplomatlarıyıq və düşünürəm, Sara Xatun olardı bu ki, ondan soruşardım ki, neçə yüz illər əvvəl gərgin siyasi şəraitdə o necə güclü olmağı bacarıb, necə özünü inkişaf etdirib, necə böyük müharibələrin qarşısını ala bilib. Ondan məsləhətlər alardım və bugünkü günümüzdə investorlarla danışıq zamanı, startupum sayəsində ümumiyyətlə, dayanıqlı inkişaf məqsədləri uyğunda öz səsimi çatdırmaqda həmin məsləhətlərdən istifadə edərdim.